baxmayaraq ki, gəlmə yoxamdır, amma komanda zəif yeri yoxdur komandanı və özəl işlətdi komandaya qarşı son vaxtlar qədər oynamamışıq. Həqiqətən, başqa arkadaşlarımdan daha iyi işlərdə kimi həqiqətən çox güclü komanda idi və elə bir komandadır ki, bu komanda hər bir komandaya qoldurmaq, qarib gəlmək gücündədir. Əvvələ hər gündə sağ olun uşaqları, azad işlərini təhlük edirəm, özünə də dəfərlərimizi. Həqiqətən çox vaxtı uşaq edirdik. İkinci sonra hər bir komanda, yəni əvvəlcədən də işlərini demişdim, hansı komandanın daha güclü uşaqlar, yəni bunları biri-birindən bir digərindən güclüdür belə deyək, bu güclü komandalarında. Amma çox şükür olsun onlara, həqiqətən heç olmasa azad işlərimizi sevində bildik və mən azından bir neçə günlük də olsa, bir anlıq da olsa belə sevinç başında bildik. Sizlər də sağ olun və həmrəyindən əvvəl çox yəni sizə də həyəcan çox uyğun və də dünən sizlə danışanda və suallarınızdan istəyirdim ki, hər kəsi də həyəcanlıyız. Onlara, mən inşallah hamımızın fikri, hamımızın belə deyəcəm, istəyi və deyəcəm olsa, inşallah hətta güclü dərinə və qabiliyyətlə olunur. Və belə yəni, əlbəttə ki, çox şadam. Qulamamız üçün öbə qələbəyə görə təbrik edirik, yəni sağ olun. Ancaq bu şey biz üçə bayıq olu verir. Yəni, ürək dərmanıyla baxırıq biz bir şey üçün oynaq. Bunun sonu olacaq mı? Yəni, buna bir satışıq verəcəksin. Biraz da özün yığışır. Sual şey üçün baxır. Şey üçün baxır. Yəni, bir insanın üzərindən ümumiyyətlə çox gedəndə, yəni, o bəzən öz belə deyək, yəni, istedadını, potensialı edə bilər. Yəni, bu şey kəmi şəhəşdikli biz dəhələrlə bizi belə deyək, yəni, bəzi onlarlə uşaq qazanmaqda bir rolu olub, qərbə qazanmaqda bir rolu olub. Yəni, bu səhvlər kimdə olur ki, amma məncə, heç ki, ümumiyyətcə bu sual qərbə gəl, bir də qayıtlar bu sualı uşaqlar, çünki qarşıda bu zorlarımız var. Yəni, ona güvənmək lazımdır. Çünki potensialı olan futbolçuya, potensialı olan qarşıya bizim ancaq şəhər tərəflərimiz lazımdır. Səhvlər olur, inşallah. Yəni, bəlkə bir, iki, üç ay səhvlər olur, amma yəni, səhv olmadı bu vaxtları fikirləşir, yaxşı olur bu vaxtları fikirləşir. Və bugün də, yəni, ümumən belə biz durmadı, sadəcə bir, iki, texniki səhvlər inşallah onlardan qalacaq. Bəncə, ümumiyyətcə, heç bir insan üzərinə gəlib çox gedirmək. İnşallah belə, nə lazımdır, özünüz siz kənardan baxırsınız, bəlkə içərdə nələr hiss edir o üçün, yəni bu, bəlkə, yaxına görmək lazımdır. Belə inşallah, bəlkə, hər biriniz görək. Burada məhəlliniz bu rəqibə qarşı susunmaz başlayırsınız. Rəqib Qarabağ qarşısında üçün cəhədəsi olan zaman üst nofusu qabaqda dayanmıdır. Birinci saat qarşı verildi, qarşı verildi. Bir də meydansan vəziyyətində bağlıdır. Rəqibdən hüküm ölçəm edəcək qarşı Qarabağ qarşısında təmin edəcək qarşı verildi. Mən özünüz gördünüz ki, fiziki qabaliyyətləri çox güclü bir konumdur. Yəni, bəlkə hər bir qarşı. 187, 188, 186 uşaqlar sayı çox uyudur. Belə onun üçün gəlmək öncəsində çox olması əlbəttə ki, bizim üçün problem işlə bilərdi. Ona görə ki, çox üçünün belə də qarabağına qoydum ki, minimumda uçuluq olmalıydı və həm İbrahim üçün də daha asıl olardı. Amma yenə də onlar da tabiliyyə tərpəndi. Belə də topu içəri yox. Əslində, bura edirlər, hansı ki, bu onların üstünü gəlirdi. Harada sözüm doğrudur, amma yenə də onların ən real qol epizodları restorat vəziyyətləri oldu. Yəni, bunu biz bilirdik, bunu hazır edirik, amma əgər bu standartlarda güclü isə, biz də
sen yetişsin ise biz onlara eşlik edilmeli. Maksimum çalışırız ki neyse bir düzgün onlara karşı onlara bağlı olmalı. Sana bir rica olduğuna çalışırız ki ben bugün o giymedik ama düşünüyorum ki böyle bir sanılmadım. Ama yani şey bakımda yani herhalde yani o zaman daha yakışıydı. Yani böyle ümumen yani meydançanın düzgüğü pis değildi. Yani ciddi hisse daha çok biraz böyle diyelim. Yani meydançında problem oldu. Ardında toplam daha yaşlı olan olmadı. Ama böyle yani çok şükür yani şöyle ki hayırımız oldu, faydası oldu ve yarın daha yaşlı olacak. Ama ikinci daha bir şey anlayacağım. Ben sadece bir anda toplum olmayan anlamda da güneş Karabağ toplumuna olsun diye bir anlamda. Ama bugünler Karabağ Anadolu'da toplum olmayan bir şey vermedi. Rakip başta gelmemişler, Basan Çevre Hindistan'a geldi. Anadolu'da bu gazı yok, sonra hakkında danıştılar. Karabağ olmayan bir şey vermedi. Yoksa onlar rahat gelmişler, bunu Karabağ'dan gözlemlediler, özellikler onu yerinlediler. Oynayan günler kendi rakip oynadı ve biz de elbette ki ilk növbede öz oyunumuzu oynamak için evvel rakibin oyununu karşına almalıyız. Yani böyle ümumiyyətlə ilk hissədə nə qədər topla oynayabilirdiksə ama topsuz çox əziyyət çəkdik. Yani oyuncular həddindən artıq sürətli idilər, yani topla çox tez davranırdılar, buna görə çox küçüldülər ilk hissədə. Ama böyle bu rəqibə qarşı ancaq yani müəyyən belə deyək, yani öz presimizi daha çox meydan mərkəzində planlaşdırmışdır və çox güclər elədilər həqiqətən. Yani bu da 90 dəqiqə bu tip hesab olmalı həqiqətən yani, düzün deyək ki, yani gözümü çatmaz. Bunu bilərək bilə etdik, amma yani rəqib sadəcə 1-0-dan sonra ikincisi daha çox bir tərəfdən bizim üçün bizim xeyrimizə oldu, hansı ki uzun çox oynamağa başladılar. Yani belki böyle hücumçular var, hansı ki 10'da 9'u böyle dekendiler, bunu saklıyor. Yani 2 yıl böyle o kadar kalmış, 9'un 9'unda. Ama yine bizim yani o hazırlığımız var oldu. Biraz hemen ama Tokyo'da bir yıl 2 oyuncu böyle dekendiler karşısında olurdu ki bunun çıkışları olmasın. Yani ümumiyyətlə bu rəqib haqqında yani yüksəklik olmaq lazım həmişə. Yani böyle böyle deyək, yani donanımlaşdırılmış komanda belki nadir olardı olur. Müdafiədə deyək ki, lazım oyuncu var. Yəni, da lazım oyuncu var. Çünki hətta bir lazım oyuncu var. Yəni, böyle ümumiyyətlə məqətləndir ki, bildirdim ki, bu komanda seleksiya işindən ümumiyyətlə, yəni çox güclü bir seleksiya işindən, hansı ki, bundan içim olan oyuncu var, belə deyək, hansı qarşı bunlara satılır. Ama çox şükür dediğim kimi, hər hansı düşüncələrimiz, bugün demək olar ki, tam hansı biraz onlar hayatı geçen için böyle çok oldu. O zaman kameralara göre ayaklatmıyorsam o zaman. Tabii ki de ben de hiç terbiyeciler. Bir de teşekkür ederim siz olarak. Oyundan evvel bir kez çıkacak bir bahis benden sorsun. Çünkü Karabağ'ın gelebe kazanacağını inanmışsınız. Ben dedim ki, kraliyi inanmıyorum. Hayatta ikinci defa sual verir ki, eminsiniz mi buna? Ben dedim ki, niye dedi? Çünkü Karabağ sonunda bize böyle bir emin yaşadı ve beni yanıltmadığınıza göre size kusursuz teşekkür ederim. Sualım belədir. Avroliqaya başlamamışdan əvvəl demişdiniz ki, biz bunu hər iki qruptan çıxma haqqında yox, mərhələ oyunlara hazırlaşmaq istəyirik. Bugün 1-2-3 xal qazandınız. Əvvəlki iştaha qalır, yoxsa iştahanız biraz qabar? İlk önce ben seni təbrik edirəm. Bu insan, özəl kəlimə qalib gəlmişsən. Yani uşaq yerinde yani real bakmalıyız. Bugün her bir komanda bizden üstün, bizden güçlü. Yani bunu ben ne kadar desem de ki biz onlara galip gelecek bunu yanlış bunlar. Sadece bazen istek, isteğin hesabına, yani daha çok bu Bakı'daki oyunun hesabına, asker azarkeşlerin yani bu bir yerde onların hesabına, öyle de ki yani Allah'ın izniyle yani böyle onlar erkek olup geçen mesela ben hem şu defalarla demişim ki mesela Sedin Kuman oyu bizim belki en yaşlı oyunlarımızdan biri oldu. Yani 90 dakika biliyorlar ki eyni tepkilerimizde oyun oynadık ve topa sahip olduk. Ve kolay sorularımızda olduğu yani böyle yani ama galip gelebilmedik. Ama bu
bugün yani bu komanda olabilir ki her hansı dəqiqələrdə, belki oyunun bir 30 dəqiqəsi, yani 90 dəqiqə, 30 dəqiqəsi, belki 40 dəqiqəsi deyək, başa-baş mübarizatlara girdik, ama yani həqiqətən çox fiziki potensial, hətta çox güclü olan bir komanda idi. Ve böyle olduğu halda Tottenham'dan danışma veya Monaco'dan hələ bir canlı görməmişik. Yani yenə də belə bu komandalar güclüdür, ama görürsünüz ki, həyatın ölçüsü şey olur. İnşallah biz yani işimizi düzgün olarak bir düzgün paylaşanlar gibi nəticə olacak. Bunlar yaxşı olduğu zaman yani minimum biz hətta da fikirləşirdim ki, bu komandaya biz ikisi qalib gəlsək, ikincisi qalib olsaq da yenə razı olacağım. Ki minimum 45 dəqiqə deyik biz bu səviyyədə ki komandaya belə eyni səviyyədə belə deyik, yani eyni mübarizatlar bildik. Deməli, hamısı işimiz, oyunumuz, düşüncələrimiz düzgündür. Vaxt lazım ki, bunu daha da yaxşılaşdırmağa və klub olaraq daha da böyüməyə. Belə yəni, çətindir, ağırdır, amma inşallah mübarizatlar çəkir. Orada. Sağ ol. Turban müəllim, bu Avrupa turnir sərsəvəsində Qarabağ 2 oyunda gün zərbəsindən sonra gol vurdu. Gol vurdu. Bu həftə qeyd edirsiniz ki, vəziyyətdə belə bir problem var. Yəni bu oyunda gördük ki, yəni özünüzü dəfə edirsiniz. 2 dənə real gol episodu oldu Qarabağ qarşısında. Yəni ki, Qarabağ ən zəif səhvi hazırda gün zərbələrdən gələn topu hesab edirsiniz. Yəni komandanızın hava hücumundan müdafiə sistemi belə deyil. Bu oyunda sərgisinin hazırdır. Açıqı və yəni bu küt zərbələrindən vurulan dolar bir 80% verəcək. Nə qədər güclü bir dağda ondan komanda olsa, yəni görsən, hər iki oyundan bir gol qalxırlar. Yəni Manchester City belə tək yəni Tottenham'a iki golu standart vəziyyətdən buraxdı. Yəni bu elə bir şeydir ki, yəni bunun biz nə qədər qarşıma Allah istəsən, bugün mən deyim ki, mən 4 müdafiəçi gətirəcəm, hansı ki 1.90 boyu olan. Yəni mən yenə söz verə bilərəm ki, bizim 200 ərəsindən öyrənəkləri qol bıraxmayacaq. Sadəcə, yəni oyunçunun belə deyək, yəni o 200 ərəsini qaldırma potensialı, onun keyfiyyəti, yəni onun üzərindələri nə qədər işləyir, hansı zamanlara yəni bu daha çox o topu verir, qaldırırlar, yəni biz nə qədər istəyir dəyib deyilməliyik. Amma yəni, bugün qəbul edirəm ki, həqiqətən biz bizim yani, o standart vəziyyətlərdə problemimiz var, çünki oyuncularımızın potensialı budur, yəni boyu qabarikləri budur. Amma yəni, bugün gördük ki, hər hansı bir şey əl atırdı ki, hansısa bir formada qarşısını almağa. Az gözlə dərbə etməyə, az deyək ki, gəlmə zərbəsi etməyə, minimum ilkisə də axsona yaxın kəl kimi qaldı qabaqda, amma onlar da ilkisi deyirdilər, yəni biz 3 qoysaq da görsə, onlar 3 qaldı. Bir oyuncu ona görə 2 qaldı, çoxsa 3 qalsınlar ki, bizdə də bundan çıxır, gəlmək üçün bir oyuncu olsun. Bunu belə yəni bilirik, zəif şəhətimizdə, amma yəni, qarşısını almağa çalışırıq. İkinci hissədə 5 müdafiəçi o sistemə keçir. Bu əvvəzdən planlaşdırılmışdır, yoxsa təzyiqi görüb o variantı hazırlayırsınız? Yox, açıqın oyunun gedişatında gördüm ki, biraz daha çox uzun olmaya başladılar. Yəni, hətta bir uzun oyuncu olsa da qarşılıq edəcək ki, duellərdən qalib ayrılırdı. Və həmin zamanda belə deyək, yəni, oyuncu sayının çox olması lazım oldu. Daha çox deyək, yəni, bu liniyada oyuncu sayının çox olması lazım oldu. Buna görə belə bir adım atdı. Amma yenə də gördünüz ki, belə olsa da yenə qolun çoxları verdik. Çox sağ olun və mən də qəbələyə uğurlar arzulayıram. Həqiqətən, mən bu şövbəkdə müəllək inşallah yaşayan ki, mən qaybıcaqlar və mən hər bir qazanılan xal, hər bir qələbə düşünürəm ki, bizim ölkə reytingimizi qaldırmaqdır. Yəni, böyük böyük səbəbdir, böyük bizim üçün böyük köməkdir. Uğurlar onlara da, sizlərə çox sağ olun.